Gördüyünüz istixana Samux rayonunun Alabaşlı qəsəbəsində 6 il əvvəl quraşdırılıb. Sahəsi 5 hektar olan istixana kompleksində hazırda daxili və xarici bazar üçün pomidor yetişdirilir. Yüksək keyfiyyətinə görə bazarda özünə alıcı da tapa bilir. Hazırda olduğumuz istixanadan bu ilin cari dövrü ərzində 310 tona yaxın pomidor məhsulunun yığılaraq qablaşdırılması həyata keçirilmişdir və məhsulun əsas bazarı isə Rusiya bazarı hesab olunur. Bu il pomidor məhsulunun Azərbaycanda qiymətinə münasib və təsərrüfatlarda bol olması isə fermer təsərrüfatlarının sözün əsl mənasında üzünü güldürüb. Bir müddət əvvəl Rusiya məhsulu ixracında yaranan çətinlik də artıq aradan qalxıb. İndi istixanada yetişdirilən pomidor həm daxili bazarda satılır, həm də ixrac edilir. Rublun yanı dəyərdən düşməsi ilə əlaqədar idi. Bugün isə bildiyimiz kimi rubl yavaş-yavaş dəyər qazanır və bu isə sahibkarların üzünü güldürür. Məhsulu dekabr ayının əvvəllərindən dərməyə başlamışıq. Təxminən iyun ayının 15-20-sinə kimi, axırlarına kimi məhsul yığımımız davam edəcək. 30 nəfər daimi, 20 nəfərsə mövsümü işçisi olan bu istixana kompleksində 2 gündən bir məhsul yığılır. Becərmə işləri isə hər gün davam etdirilir. Ümumilikdə mövsüm ərzində 700 tona qədər pomidor tədarükü gözlənilir. Məhsulumuz əladır. Bax, şaxın boyunu uzatmışıq. Hər şaxda orta hesabla 5-6 kilo məhsul var. Hə, bu məhsulu becərməkdən ötəri, bax, çox əziyyətlərə də qatlanmışıq. Dövlətə çox sağ olsun ki, bu şəraiti bizə yaradıbdır. İşsizliyi yaradan qalxıbdır. Nə qədər nə işsiz var, məsələ, işlə təmin olunubdur. Samuxda belə istixanaların sayı ildən ilə artır. Həm məhsul bolluğu yaranır, həm əhali işlə təmin olunur. Hazırda rayonda təxminən 200 istixana fəaliyyət göstərir. Son 10 ildə istixanaların sahəsi 20 hektardan 80 hektara qədər artırılıb. Keçən 60 hektar pomidor istixanamız olub, 12 hektar xiyar, 1 hektar 14 sotda sahə tərəvəzimiz olmuşdur. Keçən yığılan məhsulumuz 3674 ton olmuşdur, pomidor üzrə 1012 ton xiyar olmuşdur, 48 tonda sahə tərəvəzlər olmuşdur. Əsasən bazarımız xarici bazar və daxili bazardır. Bu ilin yanvar-mart aylarında ölkəmizdən istixanalarda yetişdirilən 31800 ton pomidor və 687 ton xiyar ixrac edilib. Qarşılığında təxminən 40 milyon dollar gəlir əldə olunub. Xəlil Qurbanlı, Fuad Quliyev, Alidə Fərhadqızı, ATV Xəbər.